2016-cı ilin statistikasına görə, dünya üzərində təhlükəsizlik kameralarına xərclənən pul tam 3 milyard dollardır. Asiya ölkələri dünya üzərində olan təhlükəsizlik kameralarının %42%-nə sahibdir. Çinin paytaxtı Pekində 600 min kameradan ibarət olan təhlükəsizlik mərkəzi mövcuddur. Təkcə Amerika Birləşmiş Ştatları 6 milyon təhlükəsizlik kamerasına sahibdir. Statistikaya görə, qlobal şəbəkələrdə təqribən 25 milyondan çox nəzarət kameralarından istifadə olunur. Təhlükəsizlik sistemləri Azərbaycanda və dünyada hər keçən gün daha da əhəmiyyət kəsb edir. Təhlükəsizlik sistemlərindən hal-hazırda bütün sektorlarda, ictimai, hərbi və bütün təşkilatlarda istifadə edilə bilər. Bu ağıllı video analiz və təhlükəsizlik sistemləri strateji əhəmiyyətə sahib mərkəzlər, hava limanları, fabriklər, stansiyalar, sənaye istehsal müəssisələri, dəmir yolları, ticarət mərkəzləri, yəni qısaca hər yerdə təhlükəsizlik səviyyəsini maksimum dərəcədə yüksəldir. Dünyada saniyədə 9 oğurluq hadisəsi qeydə alınır. Oğurluq və terror hadisələrinin sayı yalnız kamera sistemləri ilə aşağı salına bilər. Terror hadisələri, oğurluqlar və soyğunların qarşısının alınması təhlükəsizlik sistemlərinə olan marağı daha da artırmışdır. Yeni görüntüləmə və süni zəkə texnologiyaları ağıllı video analiz sistemi eyni vaxtlı olaraq birdən çox kamerada gələn görüntüləri izləyər və təyin edərək hər hansı bir təhdidə qarşı anında xəbərdarlıq edər. Sistem daxilində onlarla deyil, yüzlərlə kamera istifadə edilsə belə, bütün kameralardan gələn görüntünü eyni vaxtda olaraq analiz edə bilir. Ağıllı analiz sistemləri bütün icazəsiz girişləri, oğurluqları və sahibsiz paket kimi risklərin anında aşkar edilməsinə imkan verir. Bu isə təhlükəsizliyin ən yüksək səviyyədə olması deməkdir. Təhlükəsizlik kameraları vasitəsilə binanı və ya açıq sahəni 24 saat izləmək və görüntünü yaddaş cihazında saxlamaq mümkündür. Gecə görüntülü kameralar, hərəkətli speedtom kameraları, zoom edə bilən kameralar, istilik və smart kameraları kimi bir çox təhlükəsizlik kameralarının növləri mövcuddur. Qeydiyyat cihazları vasitəsilə təhlükəsizlik kameralarının qurulduğu bölgə 24 saat arxiv oluna bilər və istənildiyi zaman arxivdəki qeydlər izlənilə bilər. Eləcə də internet üzərindən bu sahələri canlı olaraq da izləmək mümkündür. Təhlükəsizlik kameraları sayəsində bir çox arzu olunmaz hadisələrin qarşısını almaq olar. Bu kimi texnoloji yenilikləri və məlumatları controlsystems.az saytından ala bilərsiniz. 2017-ci ilin statistikasına görə Hikvision ilk pillədədir.